Bilmirsinizsə də biz sizə bu şəkildə maarifləndirici bir iş apara bilərik. Eşidir dostlar, adam maarifləndirici iş aparır, hətta aparıbsu türk cəmiyyətinin dəyişdiribdi. İndi diqqət ekrana. Deməli bu materialı mən o gün verəndə dostlar, sağ olsun bizim Azəfədimarəsi üzərindən biri belə bir şey yatdı ki, bu gədə PKK-nın diplomat qəzetinin müxbiri olub, müxbir idi. Bilmirəm nə dərəcə doğru, doğru deyil, amma mən burdan çıxış eləyərək Araştırma apardım görün nə çıxdı otağa. Bu adamla elə danışmırlar. Qadir Aslan kimdir dostlar? Qadir Aslan Azərbaycan-İsrail mədəni əlaqələrinin inkişafına dəstək ictimai birliyinin sədri. Özündə qeyd etmiş şeyləri Ben o gün deyirim, bak, böyle tesadüf böyle şey olmuyor. ya e adam oturduğu dursun, bir de böyle şeyle danışsın. Infonews. Infonews adlı saat, dostlar. Dikkatle bakın. Bayağı nikah hanımsa güzel dedi, dedi o. Tura murağın danışanda belə tutanma. Baxın, adam baxın, bax bu həmin uşaqdır. Və bu həmin qədirdir. Gedib Şuşanın qabağı orada bozqul işarəsi göstərdi ki, mən türkəm. Baxın, fikr verin. Ey millət, ayağa olun ha, içinizdə görün kimlər var? 22 yanvar 2023-cü ildə həmin bu saytda siyasi hallarə baxılıb bucağı addı bir yazdı. İlçi öncə onu deməliyəm ki, bir ölkə əgər sürətli silahlanmaya gedirsə və elit qüvvələrin sayı durmadan burada, nə bilim, artırırsansa, səhv yazdılar. İki məqsəd yoxdur evlər. Birincisi həmin öcə böyük savaşa hazırlaşır, yaxud da ikincisi həmin öcə böyük sülhə hazırlaşır. Buyurun, kimdir? Qadir Aslanov. Baxın. Stop. Kimdir adam? Deməli İsrail mədəni əlaqələri, demə infonews xəbər verir ki, bunu Azərbaycan-İsrail mədəni əlaqələrinin inkişafına dəstəy, ictimai birliklərin sədri, politoloq Qadir Aslan söyləyir. Vədir məyallah. Adam birdən belə niyə çıxsın axı belə haqqıdansın. Adam niyə İsrailə belə lökäsilirləsin? Siyonizm Azərbaycanda sistem qurbaçlar. Təşkilatlar yaradılar, qeydə yaradılar. Onları maliyyələşdirirlər pulla. Bu QHT-lər elə belə deyə, "Kəsən qaşlıqara qarşı va açlıqdan pur versin." Və bu ba, məqamı gələndə də elə işdə. Buyurun. İsrail Azərbaycan Mədəni İnşaf Dəstəf Fondunun direktorudur bu adam. Və nə görürsüz efirdə? Ümid Media. Tərtərlən dostlar, mən o vaxt deyəndə ki, buda Pekqaranın izi var. O gün deyəndə ki, İsrailin burda əli var bu Tərtərdə, Mossadın yüz əy yoldaşlar mənə etiraz elədilər. İndi baxın. Həmin bu şaxs, bu qadır, bu günləri Türkiyənin ən danışan adamı, İsrailin tərrur hər, hər kəsindən dəstəklənən bu adamlar Ümid Media 2016-cı il 13 fevral tarixlərə baxın. Deməli məclis zamanı təşkilati məsələlərə baxıldı və nə baş verdi? Tamilla Qulanov Ümid Partiya sədrinin təbii və təşkilat məsələlərinə görə muvafini, Xanlar Abbasov gənclərlə iş üzrə sədrin muvafini, sonra kimdir? 3-cü Mən çox xoşuma gəldim, diqqətin başın oxuyun. 3. Baxım iki verin. İndi görürsüz, Qadir Aslanov, insan hüquqları və sərbəstliklərinin qorunması üzrə sədr müavini. Təsadüfdür bu şeylər. İhbar Ağazadənin tərter cinayət cariələrini müdafiə etməsi, PKK dölükünü özünə aparması və bu günləri İsrailin terror dəstəkləyici hərəkətlərdən dəstəkləyən, məhz PKK planına xidmət ediyən uşağın qadrın çıx burtalığa Türkiyə böytdən atması özüdə belə barmaq tutsa tutar. Buyurun, bu da faktlar. Sonra həmin ümit mediada bu uşağı reklam eləyirlər vaxtında. 2015-dən başlaydılar. Çox maraqlı bunun bir tərcümə hali var dostlar. İndi görəcəksiniz. Biz əziz vətəndaşlar, bu adamları bir-bir tapıb ifşa eləməliyik. Müstəvac qəzetində belə bir material gəlib vaxtilə. 2011-ci il 25 dekabr, 23 dekabr 2011-ci il. Mən yeri gəlmişəm bir şeydən deməyə, məhz o bort bilirəm. Çünki bayaq danışanda e, hamımız gördük ki, Sevinç xanımın ünvanına, müsahibətin ünvanına mənim burada tənqidi fikirlər yazıldı. Əslən vətəndaşlar, mən Sevinç xanıma minnətdaram, müsahibətimə minnətdaram ki, onlar məhz bu yolla xalqın içində olan bu virusları tapıb sənə göstərdilər. Onun başqa yolu yoxdur. Sağ olsun Sevinç xanım ki, bu şəraiti yaradır müsahibət. Bu adamlar çıxır üzə. Mən də beşi bu metodla bu adamları sizə tanıtmaq üçün çalışmışam. Başqa yolu yoxdur. Sevinç xanımın o verdiyi suallar, yaratdığı o şərait var məsələbatın. O olmasa bu adamlar bu qaydada ortaq çıxmayacaq. Biz o tarıma yəcəyik. Sağ olsunlar, təşəkkür edirik. Baxın, 23 dekabr 2011-ci ildə müsavat qədətində dəhşətli bir yazı gedibdi. İş o yerə satıbdı ki, hətta bu məmləketdə 20-ci əsr türk tarixində ən qanlı terror aktlarından imza atan Kürd fəylə partiyasından PKK qarşı yazıya görə hədlənmək olarmış. Mən həmuz məsələ görürəm bu tarix yerdə saxlı 23.12. 20 2011-ci il Müsavat qəzetində bu mütləq oxulmalı materialı. Müsavat vaxtında PKK-nı Azərbaycanda kökəltməsi, sistem qurması 2011-ci ildə belə bir yazıdan çıxış eliyiibdi. Baxın. PKK-nın yaranışı xalqa bu çatdırıbdı. Buna görə mən Müsavatə sağ ol denəyim, deyim kürsədən deyim. Ha, Eladi hərəkəti biz bu günləri kiminsə dücün başa düşmür. Ya, bu niyə bu Eladi? Raf Arif oğlum mən buna görə söyməliyəmmi? Yo. Raf Arif oğlu bir Azərbaycanlı kimi bu işi görüb PKQ ilə bağlı məlumatı verib sənə. Həsan xalq olaraq bu nəyə barədə düşünəmiz ənzər? Bu ideyə tutmamız lazım o informansanı. Onu Raf deyirsən ki, sağ olsun Raf üçün bunlar eləyir. Səfo Mirzoy kimdir? Əziz vətəndaşlar, 2011-də gedər bu söhbət, bu yazı. 2011 Buradan da mən Hazibə Rəhimə salam deyirəm. Hazibə müəllimi Hazibə müəllim neçə vaxtı barbar bağırı yazıb millətə. Ayca mə. Bu ölkə PKK əlindədir. Səfo Mirzə Mirzoəb universitetdə hüquq fakültəsində müəllim işdi. Məni dəstəkləyibdi. Və uzun müddətdə bizim parlamentdə rəhbər vəzifədə olub, katibin rəhbəri olubdu. Qanunlarımızı bu adam hazırlayıibdi. Bunu imzalamadığı qanun keçməyibdi. Baxın. Bütün sistemlə qurulubdu ki, Azərbaycanda PKK sionizm Azərbaycanla keçirsin və bunu deyiblər. Hökumətdə küçkökəli məmurlar. Məqalədə belə bir, bir bölmə var. Orada da şu adam haqqında yazılar gedib. Kimdir bu adamlar? Deməli Dilçi Alim Şamil Əskərovun oğlu Həcar Əskərov Moskvada nəşr etdiyi Sovet Kürtlərinin Ensopediyası adlı kitabında bir çox tarixi şəxsiyyətləri də çud əslində kimi təqdim edir. Belə ki, kitabda Babək Xurramında inşası məxətayi, quşpanətin məsərlərsə yazıramız onu. Amma ən vacibi nədir? Bu sırada Prezidentin Mühafizə Xidmətinin rəhbəri General Bəylərəyubovun adı xüsusi ilə diqqət çəkir. Kitabda Bəylərəyubov çud xalqın ən böyük oğlu kimi tərlənmədirib və enslopediya da ona böyük yer ayrılıbdı. Bu gün Bəylərəyubov Azərbaycanda dostlar Prezidentin can güdəninin rəhbəridir. Yəni İləməliyevin həyatı onun barmağının arasındadır. Bir dən tıx çəkdi, həmin gecə yox o çıxdı İləməliyev. İləməli bunu bilirmi? Bilir. Nə bilir. onun niyə öz ətrafını PKK ilə səpərliyibdi. Bunun səbəbini görəcəksiniz. Azərbaycanın da küt mafiyasının baronu. Bu öy bir yazıdır bu. Mən bu gün bizim efrimizi bəyənən, paylaşan hər bir qardaşımıza, bacımıza minnətdaram. Təşəkkür edirəm. Bizə etdiyiniz maddi yardımlar görə təşəkkür edirəm. Dostlar, bəyənmə, paylaşma deməmadan olsun. Bugünkü verilişimizi çalışı, mümkün qədər Azərbaycanlılara çatdırın. Bu da Hacıxan da buradan bir üzən mənə yazı göstərdi ki, tez olsun Nigar xanımə söz ver. Nigar xanımın burada bir vəkil var mənim evində, dostlar bilərsiniz. Bir balaca səsimi qaldıran kimi Hacıxan tez durm ağababa qalxan kimi ki sən Nigar xanımın səsu qaldıra bilməzsən. <laughs> nigar <xan> bizim bu qızımızdır. Şura <laughs> burada başqa bir bölmə var. Naxtəvanın kütlələşməsi. Deməli, proyekt ayda keçirilir. Nə qədər maraqlı olsa da PQR-ın yaranmasının 30 illik yubileyi də Naxtəvan məktəbində Şərir rayonunun Dərəkən kəndində keçirilib. Baxın, bütün bunları müsabət yazım. Bəllərlə müsabət yayır. Buna görə müsabətə sağol demək lazımdır. Millət Sövmə təkrələmə yox. Sağ ol demək lazımdır adamlara. Daha ciddi materiallar, məlumatlar qabaqdadır izləyimizə. Bu informasiya belə idi. Bundan sonra o, o oxuyasınız. Aha. Deməli, universitetlərdə PK-nın təbliğatı artıq açıq şəkil alıb universitetlərdə. İçə don bilə yazılır bax bu məlumat. Mən 98 də demişəm. PKK ilə bağlı 2011-ci ildə Rauf Arvol yazır. Azərbaycanı istisnası olaraq bütün universitetlərində təmsil olunan və sayı deməli ilbəilə artan PKK ruhlu kürd tələbələri terror təşkilatının ölkəmizdə əsas dayaqlarından biridir. Türkiyə cümhuriyyətinin çörəyünü yeyib su içərək böyüyən kürd gənclərini Azərbaycan hesabına oxutmaq, onları ali təhsilli mütəxəssislərə çevirmək və daha sonra əlli bir mövqeyə gətirərək həmin insanlardan terrorçuluq və separatizm üçün istifadə etmək PKK ideoloqlarının yaxınla uzaq gələcəyə hesablanan ağır fəsadlar torada biləcək qorxun siyasətidir. Bunu yazır Müsavat əzəmətənlar. Qadrin bilin. Qadrin bilin bu adamların. Bu çox dəhşətli bir yazıdır. Çox faydalı bir yazıdır. Bunlar Azərbaycan dilində oxunması, bilməsi vacibdir. Deməli, hər il Türkiyənin müxtəlif bölgələrindən Azərbaycana gələn və önəmli fakültələrdə yerləşdirilən türk gənclərinin ən çox toplaşdığı ali təhsil ocağı isə Bakı Dövlət Universitetidir. Mənim doğma universitetim. Şu tələbələrin sadəcə daha çox üstünlük təşkil etdiyi fakültələr isə Tarix və Filologiya fakültəsidir ki, Bu da Kürtlərin və ona meylli olmağı ilə bağlıdır. Həmin elmlərə. Ölkə boyu PKK izi. Dostlar, bu hissiyə böyük diqqət yetmiş verin. Burada söhbət gedir nədən? Tahir Seymanov adlı bir qardaşımızdan, bir vətəndaşımızdan. Sadalananlardan kənar Azərbaycanda PKK-ya bağlı bir çox bizneslə ictimai strukturlar fəaliyyət göstərir. Məsələn, Azərbaycanda sərbəst şəkildə nəşr edilən PKK-nı təbliğ edən Diplomat qəzeti Bakıda 2000-ci ildən çap olunur və kürdçülük PKK ideyalarını açıq şəkildə təbliğ edir. Diplomat. Çox maraqlı bir faktı budur. Dostlar, Azərbaycanlılar bunu bilməlidir bu məlumatları. Xalq ayıq olmalıdır. Başa düşün, bizim Bu şeylərə laqeyd qalmağımız hər birimizin fəciasıdır. Çox böyük fəcialə nəticələnə bilər. Bu Qadir Aslanov deyən adam kimdir? Hərdən belə Türkiyəyə bu nəfrət edir. Belə bu barmaq tutsa tutsa, bozğur tutsa tutsa, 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 tutsa Türkiyənə işə aparır. Ona böhdən atır. Çarışıq ki, Türkiyənin Azərbaycanın arasında kədə düşsün bu yuzun. Ümid partiyasında yeni təyinat 2015-ci il. Adamı yetiştirirler aklı var. PKK dör oturup orada ay Bak kadri yetiştirirler he. infoya dahil olan malumata göre Ümit Partiyasında yeni tayinatlar var. Buyurun. Bu da 15 Fevral 2016. yıl. Reklam gelir. Kimin reklam? Kadir Aslanov'un. Kadir kadra hazırlıyorlar. Demali Maraqlıdır ki, bunlar hamısı bu da yeni müsavatda yayımlanan informasiyalardır. Sanki elə bil Ümid Partiyasının, eee, belə deyirlər də, filalıdır, gazetidir. Yeri gəmişdən onu deyim ki, mən dostlar, e, mən bilirəm bunu. Mənə bu arada yazırsınız, tez etiraz edirlər, narazı bildirirsiniz ki, bəzi kanallar nəyə görə bu İqbalı, Tamerlanı çıxarır, reklam edirlər. Açık şəkildə deyəcəm bilərsiniz. Azərbaycanın qəzetləri və televiziyaları iqtisadi baxımdan müstəqil deyillər. Özlərini maliyyələşdirə bilmirlər sionizmində İsrailin də ən qədər milyondan pulu var. Dünyanın pul oğulları nəlindədir? Pulun verib oxulurlar. Reaksiya ettirirlər. Bunu bilirsiniz. Adam İqbal ağazında pul paylayır bu qəzetlərə, televiziyalara. Ona görə bu vəziyyətdədir. Çox şübam ki, Müsavatla da bir məqalə müqavilələri var. Pul ödəyiblər deyə bu informasiya belə gedir Müsavatda. Yoxsa Müsavat bunun qara qarışıq deyə götürə Ümid partiyasının diva qəzetçiliyini özünə aparar. Və Qadir Aslanov Bu dəfə insan hüquqları və söz azadlıqlarının qorunması üzrə müşavir və müavin PKK dölünə təyin ediliblər. Maraqlı bunun dosta tərcümə halıdır. Bu Qadir Xıdıroğlu, Astanov kimdir? 8 Noyabr 1987-ci ildə Cəbrayıl rayonu, Müzçay kəndində doğulub. Orta təhsilini 1994-cü ildə 78 nömrəli orta məktəbdə başlayıb. Bunu taniyandlar, cinik yoldaşları, tələbə yoldaşları Nə məlumatı göndərin mənə. Tanıxara fikir verin. 2005-ci ildə Nizami rayonunda yerləşən 238 nömrəli məktəbin 11-ci sinifini bitirib. 2005-ci ildə Bakı Dövlət Universitetinin Sosial Elmlər və Psixologiya fakültəsinin Psixopatologiya ixtisasına daxil olub. 2005-də girdi universitetə. 2008-2009-cu illərdə diqqət Abışın Los Angeles şəhərində Los Angeles Valley kollecində peyniqar biznes ixtisası üzrə kurs keçib. Acaba Azərbaycan Dövlət Universiteti neçə illikdi? Dostlar bilən varsa yazın. Mən o girmişəm 1982-ci ildə, qurtarmışam 87-ci ildə, 5 il. Azərbaycan Dövlət Universiteti adlanırdı. İndi o Bakı Dövlət Universiteti, indi yoxu Bakı adlanır. O vaxt Azərbaycan Dövlət Universiteti idi. 82-də mən girmişəm, bitirməmişəm 87-ci ildə 5 illik təsirli diplomatiya dərsləri. Bu adam gedir 2005-ci ildə. Siz də nə vaqı qurtarmaltdı bu fakültəni? 2010-da. Bu adam içimiz 8209-cu ildə Losan Delesdə Abşda. Onu bir şey bilərsiz. Azərbaycanın bütün diləduzları özlərinə tərcümə hal yaradılar. Bax bunu ayaq olna. Kimin tərcümə halında belə şeylər gördünüz, dəhəl yoxluğun. Burda mən müraciət edirəm jurnalistlərə. Xahiş edirəm bir araşdırın. Amerikada yaşayan dostlarıma xahiş edirəm. Orda, deməli Los Angeles-də bu yazılanlara görə Los Angeles Valley College adlı belə bir kollec var. Xahiş edirəm onu sorğu verin dostlar. Ceyhun bəy, mütləq gedin soruşun ki, burda 2008-2009-cu illərdə Gadir Xidri oğlu Axnur ad adam dərslər oxuyub. Oxuyub. Palxe şey, psixoloqara, nəbilim psixoloqara təzədən bu gəlib burada güya peynəraq biznes kursu keçib bu adam. Dostlar, Rusiyada bir vəkili var idi, yadınıza yadırsam, mən onun haqqında vaxt danışmışam. Deməli, üzr istəyirəm nigahım, söz danışam, istəyirəm bu şüfakları biləsiniz. Bu gün lazım olsa bizim efirimiz uzadacağıq. Deməli, baxın. Adam özünə tərzimə yaradıb. Mən oxumuşam Amerikada, İngiltərədə nə də Mən belə Oxfordda deyə, o ox oxumuş Oxfordda. Mən Oxfordda araşdırdım, nə tələbələr arasında, nə müəllimlər arasında, nə sübqcəti xadimlər arasında bu adam yoxdur. Odandan da düzdür. Adam öz əkini tərcüməyə yaradır. Bu da həmin adamdan -adam biridir. 2005-də daxil olub Bakı Dövlət Universitetinə. 3 ildən sonra Amerikada oxuyur. Kurs keçir. Bu nə məxəqqəq universitetidir? Azərbaycanda belə bir təhsil sistemi var mı ki, sən oxuduğun yerdə Çıxı gedəsən, Amerika oxulasan, gələsən, nə oxular görürsən bu? Sonra nə baş verir? 2005-ci ildən bir sıra iqtisadiyyat təşkilatlarının işində təxsisçi və üzv olaraq iştirak edib. Qutarıb 10-nəsinivə. Askeri xidmətə getmir deyəsən bu adam. Qutarıb kimdə başlayıb siyasətə və təşkilat yaradıb, hey? Hansı təşkilatı bilinmir. Bu tərcüməhallar dəla düz adamların tərcüməyarıdı. Mən onu söyür qutaran da İnstituta daxil olmaq üçün dəs olmuşam. Gəlim mən gəlüşəm ətraf xidmətə. Gəlib sonra ya bir normal adamın həyat tərzi hamımıza bəllidir da, necə inkişaf eləyir. Qadir Əslanov Ümid partiyasında seçki nə bilmən öz üz üzrə müavin işləyib uzun müddət. Sonra çol vaxtı zəmiyə keçək 1 mart 2016-cı il. Növbəti məlumat yayılır yenə də bu Qadir haqqında. Görürəm bu dəfə nə informatsiyadır belə. Onla müsahibə alırlar. Adamı reklam eləyirlər və dostlar Ümid partiyasının Ümid Media. Bu Ümid Media bilirsiniz ki, PKK dövlünün təhsil etdiyi orqandır. Burada öz işlərini aparırlar. Bu üçün bu da partiyaya aid olan bir təşkilatın son məlumat 9 mart 2021-ci ildə. Baxın, Ümid Media adı bir şey yaradırlar cuya. Bula niye şun lazımdır? Lazım gələndə sənə də imzalamağa, özlərin təqdim eləməyə. Heç mən plan kəsəm pulu dəyişdirib işdə yoxdur ha. Nə ümid media. 21-ci ildə sorumlu media xəbəri veribdi. Nə də Allah bilir. Qadir Aslanov 5 aprel 2016-cı ildə prezidentə məktub yazır. Vətənimiz uğrunda döyüşmək, işğal altında olan torpaqlarımızı azad etmək və üçrəkli bayrağımızı taxmaq və sair. Müqəddəs bayramımızı Qarabağda dağalanacağını görmək istəyirəm. Biz bu günü səbirsizliklə gözləyirik. İnanırıq ki, o gün uzaqda deyil. Deyə prezidentin poçtuna o bizə yataqlar sürüsü var. Onlar ki, məni də çərçivəyə girmək üçün bu addımlar atılmalıdır. Belə bir məktub yazır. Başqaları. Ən mərhələsi dostlar indi başlayır. Diplomat kədətin əməkdaşı bu diplomat kimdir? Mən neçə gündür dostlar vaxtımı sərf edib bu materialları sizin üçün hazırlamışam ki, xaq biləsən ki, kim kimdə ayaq olması lazımdır. Deməli Diplomat qəzeti. Kürd və ya deməli diplomat gedir və Diplomata Kurdi. Azərbaycan da fəaliyyəti dayandırılmış kürd dili qəzet. Və bu qəzet dostlar sizə zarafat gəlməsin, neçə dillə çıxır. Bağışlayın, yəni səmə məsajıdır. Öz istəyirəm. A, burada məndən soruşurlar ki, Deynec Xan'dan soruşun ki, qafa zəhmədi tanıyar amur Türkiyədə bəzi televiziyada çıxış edir. Özünü doktor, nə bilir, hüquq doktoru hesab kimi təqdim edir, dan təqdim edir. Birdə ki, Quba Dibadovlunun burada qızı Azərbaycanın işğal işğalçı adlandırub. Çox maraqlıdır. Niyə Azərbaycan işğalçı olub? Onu da biz yoxlayırıq. Ki hər də bu sözü deyir qız bu qaydada millət ol olmaz. Ha baxın dostlar, yerli cəmijó -cə onda bunu da bir şey ki deyillər. Baxın. Oy mənsa təqdim edim. Çünki mənə tamaşaçılar bunu təzələtıblar ki, görsək xaq bilsin. Buyurun. Bu Zala Bayramova deyilən artıq bənolub ki, bu Qubadov adının qızıdır. Akadəm Azerbaijan invading Armenian territory Şirin qızı, Qubadın qızı. Azərbaycanın Ermənistan ərazisini guya e, işğal eləməsinə, ora müdaxiləsindən çox narahatdır. Buyurun. Azərbaycanı öz vətəni dövlətini işğalçı elan ediyən adam, əziz vətənlər, Azərbaycanda əxlaqsızlığın yayılmağı ilə məşğul, təbliğatı ilə məşğullular. Budur vəzifəm beləncədir. Nə Ney, ilə indi? Biz Qubadiba nə deyək? Ki sən bu övladın, sən necə böyüdüsən? Harda böyüdüb sən belə? Bu dəyərləri gətirsiniz Azərbaycan'a. Çox təəssüf. Davam edək. Deməli, Xəyirən boş vaxtı olanda özünüz -öz girin Vikipediya baxın diplomat haqqında nələri görəcəksiniz. Çox maraqlı bir. Deməli, Azərbaycanda açıq şəkildə PKK-nı təbliğ edib, reklam edib diplomat bu adam açıq şəkildə. Və deputat Sabir Səfhanlı Məclisdə 2013-cü ildə məsələ qaldırır ki belə bir qəzet var və qəzədi bağlayırlar. Bu Qadir Aslanov deyən adam da həmin o kanalda fəaliyyət göstədir. Siyonistlər də İsrail dövlətində, Azərbaycanda məhz PKK-nın üzlərindən götürüb barmağını bel elətdirib Azərbaycan adından təşrif yaradılar. Onda oyla başsı. Tarixən bu adamdır dostlar. A bunun çox dəhşətli bir müsahibəsi var Türk qəzetinin birində. Bu materialları xahiş edirəm. Diplomat qəzeti yenidən Azərbaycanda çap olunmağa başlayır 2012-ci il. Belə adam ağını başdır, açıq şəkildə ıı, şey aparır, mübarizə aparır, PKK-nın açıq təbliğ edir Azərbaycanda. Mən soruşuram indi, biz necə qardaşıq? Biz Türklərin qardaşıqsa Türk düşməni mənim də düşmənəmdir. Necədir ki, Türkiyədə PKK terror təşkilatı kimi tanınır. Bizdə isə PKK tərluq olunur. İndi dostlar, diplomatın mənə deyəndə ki, Fələstin İsrail, İsrailin terror əməliyyatları, Pərtər, PKK bağlıdır. Çoxdur mənə deyirdilər, yaşısız bu da ki, əsəb, nə danışdın? Diplomata diqqətlə baxın dostlar. Görün, gözün şəkilləri tanıyırsınızmı? Sonra qaldı bu şeylər, əziz vətəndaşlar. İzləyin. Diplomat kimin təbliğ eləyir? Azərbaycan da, Azərbaycan ordusunda onlarla general var. Qona Taşımov yox. Başqaları yox. Kim? Desə çıxacaq ortalığa bir azdan. Tərəfsini görəcəksiniz. O, Modvarxov millət. Başa düşdünüzmü ki, indi Tərtərdən nə baş verir və niyə baş verir? Bu da Independent Türksə olan bir qazettir, saytdır. Bura da həmin diplomatın məri yaradıcı bu Tar Süleyman PKK-nın açıq şəkildə öz ələn təbliğ edir Azərbaycanla bu adam. Və buna göz üstə qaşımır demirlər, niyə? Niyəsimə arxıldı? Burada açıq şey. Heç də onun görüşü dəfələrlə çox burada vaxtınızı mənalməyin. Adam Verdi müsahibədə əziz vətənlər diqqət diqqət ayaq olun. Adam verdi müsahibədə deyir ki, mən Heydər Əliyevlə şəxsən görüşmüşəm. Bizzat kendisi atalarının sual verir. Buna jurnalist şiri tutayır. Sən Heydər Əliyevi görüb tanıyırdın yoxsa yox? Deyir görüşmüşəm, danışmışam. Deyir Heydər Əliyev bizzat kendisi atalarının Diyarbakır'dan bulara, buralara geldiğini söyledi. Heydar Aliyev buna deyip ki, ben Kürdem, bakın, Sohbet'ten məhrum Heydar Aliyev ile tanıştığınızı, görüştüğünüzü söylediniz. İlişkileriniz nasıldı? Sık sık görüşür müydünüz? Sual verir buna. Evet, birçok defa Sayın Heydar ile görüştüm. Özellikle sorun olduğum çözüm bulmak için kendisini ziyaret ederdim. Məsələn, bir görüşməmizdə bir takım qadəsələrin Heydər Əliyevin babasının yezidi, annesinin isə Erməni əsilli olduğunu iddia etdiklərini kəndisindən sordum. Ali bunun doğru olmadığını, həm annə həm də babasının sünni kürdlərdən olduğunu və dedələrin qan davası üzündən yaxlaşıb 300 il öncə Diyarbaqırın Lisə ilçəsindən Laçın və Zəngəzurə Oradan da Nakhçıvan'a yerləşdiyi titiklərini bizzat kendisi söylədi. Acaba bunları izləmirlər bu adamlar? Ayə bu yalandısa, İləməliyev, sən nəyə görə bu günə qədər bir dənə etibarımı verib Nigar xanım kimi bir Azərbaycan diyarısında Türkiyədə iddia qaldırmamısan ki? Bu nədir mənim atamın haqqında belə böhtan atırsınız? Nə Kürd, nə Zərt Əlbəttə mətan, digər təngullar vasitə. Azərbaycanın PKK yerləşim Heydər Əliyevin və Elməliyev vaxtında bu gedər oyunlar qorxulu oyunlardı. Bu məsələlərə Elməliyev aydınlıq gətirməli idi. Konkret. Bu gün də İsrailin köçərlərinin çıxıb belə açıq şəkildə Azərbaycan dövlətinin nəzarəti altında olan TV-lərdə türk xanəliyinin təbəddə barması məni şəxsən narahat eləyir. Hesab elirəm ki, bu qurulan oyun Azərbaycanın hakimiyyətinin özünün qurduğu oyundur. Türkiyəyə qarşı Azərbaycan ictimai rəyini dəyişdirməyə çalışıldı. Mən bunu belə qəbul edirəm. Səhifəmi sübut eləsinlər. Çıxsın da suları dərsinlər. Tədbir görsünlər. Adam deyir ki, deyir ayrıca Sovetlər Birliyi Azərbaycan Komunist Partiyası qəzetəsi Vremya 22 oktyabr 98-ci tarixli 99 sayısında Azərbaycan Cumhurbaşkanı Heydər Əliyevin Abis Hasan Əliyevin Sovyet dövründə doktor dərəcəsi alan ilk kürdlərdən olduğunu və kürd ailənin Erməni baskınlarından Naxçıvana köç etiklərini yazıyor. Dostlar, bu məlumatı diplomat yazır. PKK-nın rəsmi orqanıdır. Buyurun bu da rəhmətli Hasan Əliyevin şəkildir. Eldə edən bir yerdə. Bütün bu məlumatları kürd iqtisadiyyatında çatdırırlar. Sonra sual verir ki, Əliyev ilə kürcəb konuşurdunuz? Deyir, "Xeyr, çünki çox az kürcə bilirdi. Ülkesel yaxlaşdığımız üçün qəbul etmədim, məsələ gedir və sonda gəlin vaxtı cavab verə bilməyə sözü verəm. Nigar xanımə ki, bu oğlanın dediklər ki, ordan da di Tatarın niyə törəldiyini kimlər tərəfindən törəldirliyini bildinizmi dostlar? Diğer xanım mən istədim ki Türkiyə də oturur Azərbaycanlı kimi Türkiyənin ünvanına səslənən ittihamlara sicab verəsiz. Reaksi rəsmi bəyləriz. Buyurun 25 dəqiqə sizin vaxtınız var.